Ama önce bugün Facebook'ta yaydığım bir haberi de istəyirəm. Belki kimlərsə ola bilsin həmin haberi görməyiblər. Çox maraqlı haberdi. Nədir bu haber? İlham Əliyev Putin'in Ukraynadakı biznesini satın alıb diye belə bir haber paylaşdım bugün. Baksel şirkəti, yəni hamımızın bildiyimiz Azərbaycandakı Baksel şirkəti, Ukraynadakı Vodafone şirkətinin Ukraynadakı Vodafone şirkətindən söhbət gedir. Bu başqa ölkələrdə də var. Vodafone Ukrayna gedir belə adı da. 734 milyon dollara satın alıb. Niyə bunu mən belə təqdim edirəm ki, İlham Əliyev Putinin Ukraynadakı biznesini satın alıb? Çünki Baxer şirkətinin yeganə səhmdarı İlham Əliyevin Virgin adalarında qeydiyyatdan keçirilmiş GTEB adlı bir şirkətidir. Vodafone Ukrayna isə Rusiyanın MTS mobil operator şirkətinə aid olan bir şirkətdir. Görünür, Putin Ukraynadakı aktivlərini hər halda oradan çıxarmaq istəyir. Bu problemli ölkədir, bu indi Putin üçün son zamanlar. Biznes əlaqələrini orada davam etdirmək istəmir. Bu halda da İlham Əliyevin pullarından istifadə edir. İndi Vodafone Ukrayna mobil operatorunun 19 milyon 600 min nəfər abunəçisi var Ukraynada. Həm də açığı niyə görə bu xəbər mənim bir də diqqətimi çəkdi? Çünki Baxelin aktivlərində bu qədər pul yoxdur, dəyərli izləyicilər. Baxmayaraq ki, əlbəttə o da hansısa offshore şirkətində qeydə alınıb, mən bilmirəm ölkənin vergi sisteminə nə qədər pul ödəyir, vergi ödəyir, bu yəqin ki, hətta borclu da çıxara bilirlər özlərin. Demək ki, bu Vodafone Ukrayna şirkətini Baxsel ya Azərbaycan dövlətinin verdiyi hansısa güzəştli və yaxud hətta faizsiz kredit hesabına alır, ya da Əliyevlərin Rusiyadakı korrupsiya pullarının hesabına. Bu çox mühüm, maraqlı bir xəbər idi. Rusiya-Azərbaycan münasibətləri ilə bağlı, ona görə istədim təqdim eləyim. Amma söhbətimizin əsas mövzusu İlham Əliyevin Avropa ilə əlaqələrdən imtina etməsidir. Yəqin YouTube izləyiciləri ona da diqqət çəkdilər ki, bizim bugünkü bu proqramın YouTube izləyiciləri üçün təqdimatı çox qəribə bir şəkildə yarı, belə deyək, ərəb əlifbası ilə, yarı latın əlifbası ilə təqdim edilmişdi. Burada nə yazılıb? Yazılıb Mərgibər Avropa, Zindibad Afrika, yəni ölüm olsun Avropaya, yaşasın Afrika. Bu İlham Əliyevin Bakı Dövlət Universitetinin tələbələri və müəllim heyəti qarşısında çıxışının məntiqi bir nəticəsidir ki, cəhənnəm olsun Avropa, biz ora inteqrasiya etmirik. Avropaya inteqrasiya etmirsənsə hara getməlisən? Afrika dəyərlərinə doğru ki, həmin dəyərlər elə Putin'in, üzr istəyirəm, İlham Əliyevin son zamanlar ağırlıqlı olaraq diplomatik, siyasi, iqtisadi önəm verdiyi Rusiya üçün də keçərlidir. Arif bəy, sizcə niyə hirslənib İlham Əliyev belə sözləri deməklə, nə onu vadar eləyib? İlk növbədə Qənimət bəy, hesab edirəm ki, burada İlham Əliyev Avropadan imtina etmir, Avropa İlham Əliyevdən imtina edir. Burada İlham Əliyev keçən il, yəni əslində keçən il deyil, aprel ayında da, yəni bu Avropa Birliyi ilə tezləşdirilmiş şəkildə öz lobbiçini, o keçmiş hələ o kürü diplomatiyasının dadı ağızlarında olan o lobbiçilərdən istifadə edərək tez tələsik Avropa Birliyi ilə Onu da siz haram elədiniz de Avropalılara bəli. Tez tələsik bir saziş imzalamaq istəyir. O saziş ki, içində nə demokratiya, nə insan haqları, nə azad iqtisadiyyat, nə şəffaf gömrük. Yəni, bunlar hamısı aradan olmaya-olmaya öz bütün lobbiçilərinin, maliyyə imkanlarından istifadə Brüsseldəki səfirliyi, saxta, yəni belə müxalifəti və geri hökumət təşkilatları istifadə edərək bu sazişi istəyirdi tez tələsik Avropa ilə imzalasın və bununla da elə belə bir quş qoysun bu münasibətlərə. O mərhələdə biz bununla bağlı xəbər tutandan sonra buna qarşı çıxış elədik. Həm burada Avropada olan fəallar, hesab edirəm ki, Antərəkatın bu işdə böyük
əməlləri oldu. Eyni zamanda bu xəbər yayılandan sonra Milli Şuranın rəhbərliyi də dərhal Avropa Birliyinin Bakı ofisi ilə əlaqələr saxladılar ki, bu sazişdə mütləq və mütləq insan haqları və demokratiya məsələləri öz əksini tapmalıdır və bu məsələnin yəni qarşısı alındı ki, yəni belə bir bizim maraqlarımıza, milli maraqlarımıza, iqtisadi maraqlarımıza uyğun olmayan hansısa sazişin paraf edilməsinin ya da imzalanmasının qarşısı alındı. Əslində İslam İlham Əliyev Avropaya gəldi və əli boş qayıtmağa məcbur oldu. Son zamanlar isə ümumiyyətlə bu ölkədə baş verən hadisələr İlham Əliyevin biz görürük ki, son zamanlar faktiki olaraq yalnız bu qeyri-demokratik mühitdə və qeyri-demokratik tədbirlərdə yəni bunun yalnız görünməsi onu göstərir ki, ümumiyyətlə Avropada bunun çox ciddi problem. Nəinki Avropada, ümumiyyətlə Qərbdə. Qənət bəy, burada bilirsiniz ki, bu elə bilirsiniz İlham Əliyev tutaq ki, biz çox tənqid elədik ki, İlham Əliyev tutaq ki, Brüsselə tutaq ki, BMT-nin baş assambleyasının deməli iclasına getmədi, qatılmadı. Bu nə ilə bağlıdır? Ümumiyyətlə dövlət başçısı ya hökumət dövlət başçısı digər ölkələrə gedəndə öncədən hansısa görüşlər təşkilini müxtəlif dövlət yəni qərb liderləri ilə belə görüşlər barədə hansısa məktublar göndərilir. Əminəm ki, tutaq ki, İlham Əliyev düşünürdü ki, Trump-la görüşmək, bir sıra nüfuzlu qərb ölkələrinin liderləri ilə görüşməklə bağlı. Məndə də məlumat da var ki, deməli, məktublar göndərilmişdir diplomatik kanallarla, amma faktiki olaraq heç kəs İlham Əliyevlə görüşmək istəməmişdir. Və ona görə də bu hesab etdi ki, yəni heç bir görüş olmayacaqdırsa, bu tədbirə getməyin də əhəmiyyəti yoxdur. Və yalnız bu deyil, son zamanlar yəni müxtəlif Avropa səviyyəsində keçirilən tədbirlərlə bağlı ümumiyyətlə dövlət başçısı tədbirə qatılandan qabaq belə diplomatik xətlərlə görüşlər barədə müraciətlər edilir və belə bir görüşlərin keçirilməsi arzulanır. Və rədd cavab gələndə o da əlbəttə ki, rədd qətlə rədd olmur. Diplomatik dillə olur ki, çox sağ olun belə marağa görə, amma təəssüf olur ki, tutaq ki, Fransanın prezidentinin qrafiki çox doludur və bu dəfə belə görüşün keçirilməsi olmayacaq. Elə ona oxşar cavabda tutaq ki, Amerika administrasiyası və digər. Sonra düşünülür ki, ikinci səviyyə, biraz aşağı səviyyədə tutaq ki, prezidentlə olmasa, dövlət katibi ilə ya tutaq ki, digər baş nazirlərlə, o da olmayanda ümumiyyətlə səfər mənasız hesab edilir və bu səfər İlham Əliyev bilirəm ki, özü də çox bu məsələlərə həssas yanaşır və belə rədd cavablar gələndə bu belə yəni çox əsəbləşir və belə səfərin təşkil edilməsini istəmir. Və biz görürük ki, artıq bu prosesə... Bəy, üzr istəyirəm, BMT-nin sessiyasına tutaq ki, 200 dövlət başçısı gəlir. Bunların ilə hamısı mütləq gərək Trump-dan dövlət katibi ilə görüşsünmü? Yoxsa fərqlənmək azarı nədən ötürdü ki? Yəni ki, bu indi əlbəttə ki, Qənət bəy, burada qoşulmamış ölkələrin prezidentləri ilə də görüşmək olur, amma bu ölkələr heç bir məsələni həll etmirlər. Putinlə Valdayda görüşə bilir. Qalanları ilə də şəkil çəkdirmək sərf eləmir də. Hə, orada da tutaq ki, bir sıra tutaq ki, beynəlxalq tədbirlərdə, tutaq ki, nahar təşkilində təşkil edən ölkənin lideri ya da ki, tədbir keçirilən ölkənin başçısı dövlət nümayəndələrini qəbul edir, əl sıxır, bununla da məsələ bitir. Bunu da əlbəttə ki, İlham Əliyev istəyir ki, daha məzmunlu, konkret söhbətlər ki, orada bu Çinin Əfqanistandan simin oğurlaması ilə bağlı söz söhbət aparsın. Bu dəfə də yəqin artıq bu cür
söhbətlərə də artıq inanmırlar. O son dəfə bu Simin oğurlanması ilə bağlı xəbərlər dəqiqləşmədi və yalan olduğu məlum olandan sonra yəqin ki, Trump adresində... İlham Əliyev Putinə demişdi ki, Çin Əfqanistanda trolleybus xətlərini söküb satır. Təxminən bir də bir şey olmuşdu. Bəli, ona görə də bu belə şey. Sonra deməli bu oktyabr, bu 19 oktyabrda faktiki olaraq İlham Əliyev və onun deməli rejimi bütün əndənələri keçdi. Yəni bütün sivil dövlətlərdə qəbul olunan bütün xətləri, əndənələri keçmiş oldu. Ona görə ki, işgəncə vermək faktı bu çox ciddi bir cinayətdir. Öz də işgəncə faktları Milli Şuranın rəhbərliyi ölkədə aparıcı siyasi partiyanın rəhbərinə qarşı bu işgəncələrin edilməsi faktları artıq sübut edildi. Burada bilirsiniz, həm əyani sübutları var idi. Yəni Əli Kərimli dərhal, yəni o deməli o banditlərin əlindən çıxandan sonra video görüntüləri görsəndi. Yəni başında deməli bu tikişlərin olması, boğazında bu boğulma əlamətləri. Sonra tutaq ki, bir dənə Əli Kərimliyə qalışı olsaydı, onu tutaq ki, deyək ki, Əli Kərimli özü-özünə başını vurdu, özü-özünü boğuldu. Amma bu faktlar artıq Tofiq Yaqubliyə də qarşı eyni deməli əməliyyatlar aparılmışdı. İbrahim bəyə qarşı yer gəlmişkən dinləyicilərə də məlumat verim ki, İbrahim bəy hələ də belə uzun söhbət apara bilmir. Yəni, qısa belə danışa bilir. Zəngləşəndə eləyəndə. Amma proqramlara da mən ona görə açıq çıxarda bilmirəm ki, o, məsələn, bir saat, bir saat yarım oturub belə danışa bilməyəcək. Çünki adamın hülqumun zədələyiblər, səs tellərinə çox ciddi xəsər dəyib. Hülqum çox kövrək yerdə axı. Onun xirtdəyin zədələnməsi çox ciddi fəsadlar yaradır. Bu adamlar deyilik. 20-25 yaşlı adamlar artıq yəni, parlamentin, Milli Məclisin üzvü olmuş İbrahim İbrahimli, Tofiq Yaqublu, Qarabağ qazisi, qəhrəmanımız, yəni xalqımızın ən istədiyi 5 dənə, 6 dənə siyasətçilərdən biri olan Tofiq Yaqubluya, Əli Kərimliyə qarşı, Eldəniz bəyə qarşı göstərilən hörmətsizlik, Vahid bəyə qarşı, yəni bunlar hamısı yəni canlı yayında insanlar görübdür. İbrahim bəyin də bu şəkillərində, bu görüntülərində görüblər. Əli bəyin də, Eldəniz bəy yəni onlara qarşı polis bölgəsində göstərilən deməli hörmətsizlikdən danışdı. Digər Rüfət bəyə qarşı bizim digər yəni cəhətçilərə qarşı. Yəni bu artıq beynəlxalq mətbuatda öz əksini tapmış faktlardır. Və əlbəttə ki, heç bir müasir qərb dövlətlərin liderləri belə yəni işgəncə verən diktator rejimləri ilə ünsiyyət və hansısa münasibət saxlamaqdan ehtiyat edir və bu da çox anlanan bir faktdır ki, bu adamlar müxtəlif deməli səbəb taparaq İlham Əliyevlə görüşlərdən imtina edirlər. Ona görə eyni zamanda bunlar axı görürlər İlham Əliyevlə ünsiyyətdə olan, İlham Əliyevlə hansısa əlaqa olan siyasətçilərin axırı nə qədər acınacaqlı olur. Bu Avropa Şurasında da göz qabağında oldu. Artıq biz görürük Malta'da çox ciddi protestlər gedir, insanlar narazılıq bildirir. Faktiki olaraq Malta başnazirin sağ əli, onun administrasiyanın rəhbəri deməli həbs olunub, saxlanılıb. Bugün xəbər yayıldı ki, həbs olunub. Bəy, bu Malta məsələsinə toxunacağıq əlbəttə. Mən bu Avropa Birliyi ilə əməkdaşlıq məsələsini istəyirəm bir qədər üzünə ağırlıqlı gələk. Avropa Şurası ilə hələ 2000-ci ildə falan da bir müqavilə imzalanıb və orada, məsələn, mən o günlərdə də baxdım, insan haqları ilə demokratik azadlıqlardan bağlı çox kifayət qədər ciddi və net yazılan bəndlər var ki, Azərbaycan hökuməti
Əvvəlcə Heydər Əliyev, sonra da İlham Əliyev bu prinsiplərin demək olar ki, heç birinə, öhdəliklərin heç birinə əməl eləməyiblər. Amma bu ona mane olmayıb ki, Azərbaycan Avropa Şurasının ən ərköyün üzvlərindən biri olaraq qalsın. Əgər Avropa Birliyi ilə həmin bu əməkdaşlıq sazişində imzalayıb, orada belə ki, dəcəllik eləmədən həmin bu insan haqları ilə, demokratiya ilə bağlı bəndlərin də altından imza atıb, sonra onları əməl eləməmək, onları ignor eləmək, yəni o qədərmi çətindir İlham Əliyev üçün? Qəlbət bəy, bu bir var, Avropa Şurasında, yəni biz qəbul olunanda, yəni Avropa Şurasında bilirsiniz ki, qeyri-demokratik ölkələr də var. Yəni bu 49 ölkənin deməli üzv olan bir təşkilatdır. Orada Rusiya da var, Türkiyə də var. Orada bax ki, hamı var yəni. Bəli. Və o vaxtı Azərbaycanı qəbul olunan ediləndə bu siyasi qərar idi. O vaxtı Heydər Əliyev siyasi məhbusları azad etmişdi. Yəni bu şərtlərdən əsası idi və bu elə bil ki, necə deyirlər, fora verilmişdi. Elə bil ki, bax, sən bu siyasi məhbuslar o vaxtı yadımdadır. Claire Fayt yadımızda, indi birdən bir yadıma düşdü. Yadımdadırsa, George Claire Fayt idi. Yəni bu Azərbaycanla bağlı məruzəçi idi və sonda bu Azərbaycan hakimiyyəti, o vaxtı İlham, Heydər Əliyev bu çox sayda siyasi məhbusları azad edəndə, həm də ki, bilirsiniz, Ermənistanı qəbul etmək, bizi qəbul etməmək bir balaca onlar düşündülər ki, düzgün olmaz idi. Hər iki ölkə bu, həm Dağlı Qarabağ münaqişəsi və digər məsələlər olduğu üçün o vaxtı bir siyasi qərar kimi Azərbaycan qəbul edilmişdir. Amma bu saziş birbaşa Avropa Birliyi ilə olan sazişdir və bu Avropa Birliyi daha məhdud bir ölkələr, demokratik ölkələr deməli məkanıdır. Burada tutaq ki, Rusiya yoxdur, Türkiyə yoxdur, digər, yəni Ukrayna yoxdur, heç Cənubi Qafqaz ölkələri. Yəni bu şərq tərəfdaşları ölkələrini bir müttəfiq kimi, bir partnör kimi qəbul etmək, yəni qəbul etmək deyəndə strateji əməkdaşlıq sazişlərinin imzalanması qərarı verilmişdi. Bilirsiniz ki, Gürcüstan, Ermənistan, Ukrayna, Moldova artıq uzun müddətdir bunu imzalamış. Amma Azərbaycanın, bax bu uzun müddətdir, Azərbaycan hakimiyyəti demokratiya insan haqları ilə öhdəliklər götürmək istəyir. Eyni zamanda, tutaq ki, iqtisadiyyatın şəffaflığı ilə, gömrüyün şəffaflığı ilə bağlı hər şey deyir ki, bax bu bəndlər orada olmasın. Avropa Birliyi belə, tutaq ki, vəd vermək, soram həll etmək məsələsi deyil. Yəni, Avropa Birliyi konkret islahatları, bax, A, B, C, D, E, yəni bir-bir öhdəliklərin yerinə yetirilməsi, tutaq ki, 3 ayda bunu eləyirsən, 6 ayda bunu eləyirsən, 1 ildə bunları eləyirsən. Və əlbəttə ki, burada yalnız demokratiya məsələləri deyil, eyni zamanda bu korrupsioner iqtisadiyyat, yəni şəffaflıq o deməkdir ki, Avropa Birliyi gömrükdə gələn çıxan mallarının nəzarətini də, yəni onun hansısa belə bir qismdə nəzarətini, o cümlədən iqtisadi şəffaflıqdır. Digər məsələ ilə bağlı Avropa İttifaqı baxıb və hökumətdən hansı sorğular edir. Yəni bunu əlbəttə ki, İlham Əliyev hakimiyyəti istəmir. Ona görə də tutaq ki, Ümumdünya Ticarət Təşkilatına nəyə görə Azərbaycan indiyənə kimi girməyibdir? Elə buna görə ki, orada tutaq ki, gömrük şəffaflığı. Biz görürük ki, gömrük əsas korrupsiya necə deyilir, koridorlarının biridir. Uzun bilirsiniz ki, ölkəyə girən mallar və çıxan malların qeydiyyatı o əsas məsələdir. Yəni, korrupsiya necə baş verir? Yəni, bu qeyri-qanuni malların ölkəyə gətirilməsi, o cümlədən kənd tərəfatı malların tutma həyata keçir. Elə İlham Əliyevin nəzarətində olan şirkətlər. Avtomobil monopoliyasından tutmuş kənd təsərrüfatı malları, çıxmışdan tutmuş alçıya kimi. Bu hamısı, deməli, bax, bu monopoliya
monopoliyada olan şeylərdir və əlbəttə ki, bu sazişdə eyni zamanda bu məsələlərin də təkmilləşməsi məsələləri yer tapdığı yəni üçün... nəzarət daha bir mənalıdır, daha ardıcıldır, onu görə. Bəli, bəli, daha ciddidir. Yəni biz Avropa Şurası faktiki olaraq son, mən hesab edirəm ki, ümumiyyətlə Avropa Şurası son bu kürü diplomatiyasından sonra orada ifşa ediləndən sonra ümumiyyətlə çox zəif bir təşkilata çevrilibdir. Onun bir dənə güclü deməli qurumu var, o da Avropa Məhkəməsidir. Həmi AŞPA faktiki olaraq mənasız bir quruma çevrilibdir. Biz gördük ki, elə son qərarlar da düz deyək, bu, o cümlədə Malta'da istintaqla bağlı, Azərbaycanda bu insan haqları ilə bağlı son zamanlar daha deməli sərt qərarlar verilirdi. Amma uzun müddətdir ki, tutaq ki, son 10 ilə yaxındır ki, heç 10 il yox, son 7-8 ildir ki, Azərbaycan hakimiyyəti Avropa Şurasını tam əlinə almışdır və bir korrupsiyanın bütün yəni şəbəkələşmiş şəkildə təşkil etmişdir. Və yalnız Azərbaycan deyil, yəni eyni skemlərdən həmi Rusiya istifadə edirdi, Türkiyə və digər ölkələr. Və ona görə bugünləri Avropa İlham Əliyevə qapıları bağlı. İlham Əliyev artıq o deyirlər istənilməyən, yəni ünsiyyət üçün istənilməyən bir ölkə başçılarından biridir. Yəni öz imicləri üçün. Ona görə ki, dərhal İlham Əliyevlə görüşən adam dərhal qərb mətbuatında məqalələr çıxır. Ki, görəsən nə fırıldağı var deyə bundan görüşür. Nə fırıldağı var ki, tutaq ki, Sarkozy Bakıya gəlir, dərhal fransız mətbuatı yazır. Bəy, mən bu Sarkozy ilə bağlı bugün çox maraqlı bir məsələni eşitmişəm. Ex-prezident, Fransanın ex-prezidenti ki, Bakıya da tez-tez gəlir və bir çox görüşləri də açığı məhv olur və yaxud yarım məhv olur. Sən demə, bu Sarkozy indi bilirsinizmi nə işlə məşğuldur? Burada otellər şəbəkəsi var, Accor deyə, Accor otellər şəbəkəsi. Hə, İbislər filanlar da o şəbəkəyə daxildir. Sarkozy onun idarə yerinə daxil imiş. Mən eşitdim, biraz açıqı çox təəccübləndim. Çünki ex-prezident, hər halda daha ciddi, əlbəttə ex-prezidentlərin bir çoxu gedir iqtisadi sektora, biznes sektoruna. Amma daha ciddi belə sayılacaq biznes strukturlarına, strateji əhəmiyyətli görünən biznes sahələrində, istehsal və yaxud xidmət sahələrində hansısa bir mövqə tuturlar. Bu otel biznesinə özünü soxub, mənə çox qəribə gəldi və Azərbaycana da əlbəttə bunun səfərləri, bəzi indi bizim izləyicilərimizin də yəqin arasında xeyli insanlar var ki, fikirləşirlər, yəqin Sarkozy, Azərbaycana gəlib gedirsə Fransa və hökuməti və İlham Əliyev arasında hansısa münasibətləri tarazlayır. Qətiyyən elə deyil, dəyərli izləyicilər. Sarkozy indiki Fransa hökumətinin yanında heç bir urvat sahibi deyil, hörmət izzət sahibi deyil. Ona münasibət indi haqqında prinsipcə onun məhkəmə araşdırması da gedir. Ola bilsin ki, bu yaxınlarda hətta onun korrupsiya əməlləri də ifşa edilsin və sübut edilsin. Yəni, İlham Əliyevə Avropada münasibət necədirsə, aşağı-yuxarı Sarkozyə də Fransanın siyasi hakimiyyət dairələrində münasibət elə ona bənzərdir. Ona görə də Sarkozy əgər Bakıya gəlib gedirsə, hansısa belə deyək də dolaşıq biznes məqsədləri üçün gəlib gedir. Bunu indi bugün eşitdiyim məlumatlardır, istədim bizim izləyicilərə də yeri gəlmişkən təqdim eləyim. Yəni, o bir Avropanın ciddi siyasət dəhlizlərində İlham Əliyevi, onun ailəsini, ailə hakimiyyətindən zaten söhbət gedir, ciddi şəkildə təmsil edə biləcək bir adam deyil Sarkozy və Malta məsələsi. Mən nəyə görəsə ağlıma gəldi ki, İlham Əliyevin bu isterikası həm də bu Maltada aparılan cinayət ki ilə bağlı ola bilər ki, İlham Əliyev fikirləşir ki, buradan Rövnəqin və yaxud bir başqasının adı çıxacaq bu terror əməliyyatından. Ona görə indidən force eləməyə başlayıb ki, Avropa bizə heç lazım da deyil dünəndən. Və sabah bu cinayət işində Əliyev hökumətinin önəmli adamlarının, hər hansı birinin adı eləcə də bəlkə özünün adı hallananda desin ki, baxın, mən filan bəyanatı verdim, indi buna görə mənə qarşı qərəzli davranırlar. Ola bilərmi belə bir məsələ? Qərbət bəy, bir mənalı olaraq, yəni burada bilirsiniz ki, artıq bu məsələ çox ciddi səviyyə çıxıbdır. Bu Dafna Qalitsiyanın qətli məsələsindən. Tox ki, mən özüm sözün düzü
ilk mərhələdə düşünmürdüm ki, bu məsələdə tutaq ki, Azərbaycan hakimiyyətinin əli. Yəni korrupsiya bilirdim ki, yəni bu Pilatus Bankın məsələsi, bu Seyid Əli Sadr Haşim Nicat vasitəsilə orada faktiki olaraq Seyid Əli deyim bəs eləyir, nə iş soyuldu uzadı bunu. Hə, yəni ki, onsuz da indi türmədədir Amerikada. 150 il həbs gözlənilir. Amma bu Dafna Qalitsiyanın qətlində mən sözünü düşünmürdüm ki, birbaşa yəni izlər Azərbaycan hakimiyyətinə gətirib çıxacaq. Amma son bax bu deməli Black 17 şirkətinin rəhbəri Jürgen Fenech-in adı istintaqda çıxanda və bu ölkəni tərk etmək istəyən zamanı tutulanda artıq bu ifadələri verməyə başlayıbdı və bunun ardınca biz gördük ki, Dafna Qalitsiyanın ailə üzvləri cinayət işində, yəni Azərbaycan izinin daha geniş izlənməsi zaten və əməliyyatlar da var da bəy. Bu Black 17 Black deməli Əliyev ailəsinin biznesi ilə şübhəli və dolaşıq maliyyə köçürmələrində qarışıb. İstefa verən və polisdə sorğulanan Malta hökumət üzvləri də bilavasitə yenə də Əliyev ailəsi ilə şübhəli korrupsiya əlaqələrinin təşkilatçısı qismində adları dönə-dönə hallanmış adamlardır. Bəli, elə administrasiya rəhbəri özü bax, istefa verib və həbs edilən elə administrasiyanın rəhbəri və administrasiya rəhbəri Malta Muskatın ən yaxın adamı olubdur və Muskat Bakıya gələndə elə bu da onunla gəlmişdi. Burada çox ciddi korrupsiya əməliyyatları var. Bu Black 17 şirkətinin ümumiyyətlə dövlət neft şirkətindən böyük pul köçürmələri qeydə alınıbdır. Və burada bilirsiniz, mən düşünmürəm ki, yalnız Malta, ona görə bax bu Seyid Əl-Sadr ifadələr yəqin verməyə başladı. Burada Amerikanın maliyyə kəşfiyyatı bu məsələ ilə çox ciddi məşğul olur. Ona görə burada birbaşa İran izi var və İran inqilabı bu Sepahat Pastarani İnqilabi İslami. Bəli, Sepahın birbaşa əli olduğu bu Sepah pullarının yuyulması məsələsi gündəmə çıxıbdı. Yadınızdadırsa vaxtı ilə elə bax bu Pilatusun bax bu rəhbəri təyyarədə, yəni boş təyyarədə Birləşmiş Ərəb Əmirliklərinə uçub, oradan bir təyyarə pul gətirilmişdi. Və bu Bakıdan getmiş. Yəni Maltadan Bakı, Bakı Birləşmiş Ərəb Əmirlikləri, sonra geri qayıdanda da Bakıdan yenə də Malta. Yəni burada çox ciddi pulların yuyulması və çox güman ki, Azərbaycan hakimiyyətinin də bax bu çirkli İran pullarının yuyulmasında deməli rol oynamasından söhbət gedir. Ona görə ola bilsin ki, yəni bu istintaq, bu istintaqı yalnız tutaq ki, ailəsi deyil, yəni Avropa Şurası Parlament Assambleyasının bu istintaqın aparılması ilə bağlı tələbləri var. Yəni bu tələb artıq rəsmi beynəlxalq təşkilat tərəfindən tələb olunur. Bütün dünya jurnalistləri bunu tələb edir və eyni zamanda hesab edirəm ki, Amerikanın xüsusi xidmətləri, o cümlədən maliyyə kəşfiyyatı da bu məsələnin araşdırılmasında maraqlıdır. Üzr istəyirəm Arif bəy, deməli indi siz bir təyyarə puldan danışdınız. Mən yadıma bilirsiniz nə düşdü. Bu Eldar Mahmudov dərhal yadıma düşdü deyin, istəmədim yadımdan çıxsın dərhal. Bu da bugün aldığım məlumatlardandır. Eldar Mahmudov işdən çıxarılandan sonra Bakıda, hətta təbii hökumət qəzetlərində də, hökumət saytlarında da belə məlumat getdi ki, bilmirəm 16 milyard mı, 17 milyard mı, nəsə Bakı aeroportuna pul gəlib, gedib, nəsə belə bir epizod gəldi keçdi o vaxtlar. Ondan da yadıma düşdü ki, bugün Eldar Mahmudov haqqında isti-isti bir məlumat almışam, onu mütləq izləyicilərə çatdırmalıyam. Dəyərli izləyicilər, lütfən bu proqramı bəyənin və paylaşın. Heç yandan eşitmədiyiniz xəbərləri də mən sizə deyəcəm zaman-zaman və hər proqramda. Eldar Mahmudov bu yaxınlarda Kiprə gedib gəlib, yəni ölkədən çıxışına olunan yasaq götürülüb. Məsələnin çatdırmaq istədiyim informasiyanın əsas yükü bu deyil. Fuad Ələsgərov
Sən demə, Eldar Mahmudovun əsas himayədarlarından biri imiş. O, deməli, Eldar Mahmudovun dövründə Milli Təhlükəsizlik Nazirliyində Baş İstintaq İdarəsinin rəisi olan Mövlam Şıxəliyev idi, səhv eləmirəmsə, adamın adı, familiyası. Ondan 6 milyon dollar rüşvət alması ilə bağlı məlumat hakimiyyət dairələrində, hakimiyyət dəhlizlərində fırlanan xəbərlərdən biridir. İndi Fuad Ələsgərovun da ətrafında bundan bağlı doğrudan ciddi qırp belə xoşa gəlməz bir nələr gedir, proseslər gedir ki, orada kimlərsə indi ona sübut eləyiblər. Hər halda Fuad Ələsgərovun rəngi çox yuxarıdır. Prezidentin köməkçisidir. Bir xeyli bu silah, rəqatka, nəm, çomaq işləri üzrə bütün nazirliklərin azqalar, kuratorları, kuratorudur. Bir də belə bir xəbər çıxır ki, Mövlam Şıxəliyevdən 6 milyon dollar rüşvət alıb ki, mən sizi himayə eləyəcəm. Bu kampaniyada hökumətdə Eldar Mahmudovun zərbə vurduğu insanları xeyli qıcıqlandırıb. Mən gözümə sataşdı, yeri gəlmişkən bu informasiyanın təsdiqi kimi, hətta Bakı Metropoliten İdarəsinin keçmiş bir rəisi vardı, Tağı Əhmədov. Ayamasını demək istəmirəm, hər kəs bilir. Tağı Əhmədov yerli mətbuata müsahibə verib ki, Eldar Mahmudov gərək özünü assın və bir çox başqa məsələlər deyib. Həmin bu himayədarlıq məsələsi ortalığa çıxandan sonra bunlar hamısı dəli olublar ki, yaxşı, bu adam bizi soyub, talayıb, bizi işgəncə verib. Hamısı da bunlar axı yekə-yekə adamlardır və bunu himayə edirlər. Bunun üzərindən bütün ittihamları götürüblər. Üzr istəyirəm, bunu zəruri informasiya əlavəsi kimi ortalığa yerləşdirməyi özümə borc bildim. Davam edeyim hər halda. Bu əslində Eldar Mahmudov. Hələ mən hesab edirəm, bu Eldar Mahmudovun bombaları hələ patlamayıbdır və mütləq patlayacaqdır. O kifayət qədər məlumatlı adam olduğu, yəni heç kəsdə şübhə doğulmur və ən faktik olaraq qısa bir müddətdə ən güclü oliqarxa çevrildi. O artıq Kamaləddin Heydarovu da keçmişdi, Ziyan Məmmədovu da keçmişdi və bir çox biznes sahələri öz nəzarətinə almışdı və böyük bir qruplaşmanın rəhbəri. Hə, və bugünlərdə Kipirdə oğlu da gəlib orada bir şirkət qurublar. Deyirəm, axı, nəyisə bir yarım çıx dedim. Çox, çox ciddi, böyük imkanları olan adamdır və mən sizə deyim, hakimiyyətdə Oktay Əsədov kimi belə şəxslər belə faktik olaraq Eldar Mahmudovun şəbəkəsində. Xarici İşlər Naziri, Mədəniyyət Naziri, İdmanla, bunlar hamısı Eldar Mahmudovun qruplaşması idi və hamısı birlikdə Mehriban Əliyevanın dairəsində olan adamlar idi. Yəni bu və Eldar Mahmudovun ümumiyyətlə belə vurulması və ondan sonra bax indiki baş verən hadisə onu göstərdi ki, o sakit oturmuyurdu və mütləq və mütləq orada da çox ciddi məsələlər ortalığa çıxacaqdı. Ona görə Eldar Mahmudov dediyim kimi həddindən artıq məlumatlı və məlumatı yığa bilən adam kimi tanıldı. Pul yığmaqda da çox güclü idi, amma məlumat yığmaqda daha güclü və orada bilirəm ki, həmi Naruşkadır, 2-3 dənə xidmətlər var ki, ona birbaşa o Azərbaycanda aşağı yuxarı böyük o deyə iri buynuzlu barədə məlumatlar bunda var idi. O yəni video KGB-dir də. KGB sadəcə olaraq informasiyaları şəxsi məqsəd üçün istifadə edir. Bəli, o OBXSS-də bilirsiniz ki, uzun müddət. Bu MTN ilə OBXSS-i birləşdirdi və elədi. Bəli, yəni bir faktik olaraq çox ciddi həm də. Deməli, bu İlham Əliyevin biz həmin bu Bakı Dövlət Universitetinin auditoriyasındakı çıxışının Avropa hissəsi barədə danışdıq ki, bu niyə dəl olub belə? Amma bir daha bunun həmin o auditoriyada verdiyi başqa bəyanatlar da var. Açığı bir çoxları bəlkə də ironiya inandır, yoxsa bilmirəm, yarı ciddi, yarı zarafat belə bir mövqe paylaşırlar ki, bunun belə deyək, ağzının ipin yığan, qaytanın yığan elə Ramiz Mehdiyev imiş. Ramiz Mehdiyev çıxıb gedəndən sonra bu ağzına gələni danışır. Baxın, deməli, universitetin auditoriyasında danışır adam. Əgər bunlar, məsələn, belə deyərdim də, ölkənin hansısa bir uzqar bir kəndində, zəhmətkeşlərin qabağında desə, izahı vardır ki, deyir də, indi auditoriyaya uyğun şəkildə danışır. Amma Bakı Dövlət Universiteti, Azərbaycan ali məktəblərinin, ali təhsil sektorunun flaqmanında
Adam nə danışır? Deməli, ADR haqqında danışır, Demokratik Respublika haqqındakı o müstəqillik yarımçıq və natamam idi, onlar ölkəni idarə edə bilmirdilər. Elçi bəyin haqqında satqındır, xəyanətkardır, nə bilim mən, onun vaxtında səfirlər bunun prezidentin kabinetin təpiklə açıb içəri girirlərmiş, nəm Gəncəli bombalayıblar, Qarabağı satıblar, Şuşanı, Laçını üstəlik. İndiki müxalifət haqqında ki, müxalifət yoxdur, baxın, ritorikaya baxın, ayrı-ayrı satqın dəstələr, bunların utanan üzü yoxdur, xəstədilər, dəlidilər, bax, bu ritorikayla prezident danışır. Kadr islahatlarının özünün, elə bu kadr islahatlarının adına toxunuşu yox, elə 70 yaş olan adamlar da işləməlidirlər, belə kampaniya aparanlar səhv edirlər. Bir də bu Ağbilçək, Ağsaqqal məsələsinə hələ toxunarıq. Yəni, bir prezidentin bu ritorikası bir tərəfə deyir, gözəl ağa çox gözəl idi, burada çiçək də çıxartdı. Amma bir də məsələnin o biri tərəfi var ki, necə ola bilər ki, İlham Əliyevin qafasına belə yerləşsin ki, Azərbaycanın son 100 illik tarixində Heydər Əliyevin iştirak etmədiyi, olmadığı, var olmadığı, bütün dövrlər pisdir, yalnız Heydər Əliyevin olduğu, o da siyasi hakimiyyətdə olduğu dövrlər yaxşıdır. Mən qorxuram, birazdan sonra ümumiyyətlə bu gedib orta əsrlərə, nə bilim, Atabəylər dövlətinə, Şirvanşahlar dövlətinə, qədim manna, midya filan erasına qurtdalayıb, orta, girib qurtdalayıb oradan çıxarsın ki, o zamanlar Heydər Əliyev olsaydı, məsələn, Əmir Teymur heç buralara gəlib çıxa bilməzdi. Toxtamış ümumiyyətlə belə at sürənməzdi, tək başına da keçənməzdi, gömrük verməmiş. Bu nə qəribə bir şeydir? Yəni, doğrudan mı bu adamın düşündüyü budur, yoxsa hirslənib deyir, yoxsa bunun məsləhətçiləri mi var ki, belə danışdırırlar? Ümumiyyətlə, məsləhətçiləri var mı? Bunu qəbul edir mi bu ayrı hansı məsləhəti? Yəni, bu belə, mən düşünürdüm ki, bunun məsləhətçiləri var, qərb hansısa məsləhətçiləri, amma bunun, bax, bu son çıxışları, yalnız bu çıxış deyil, yəni bu altı silsiləli çıxışları, onu göstərir ki, burada məsləhətçilər ya yoxdur, ya da ki, bərbat vəziyyətlər. Yəni, bu belə bir çıxışlar, ümumiyyətlə, dövlət başçısına yaraşmayan çıxışlardır və bu nəinki, bax ki, yəni müxalifəti ADR-in qurucularını faktiki olaraq aşağılayır. Bizim tariximizə dövlət bayrağını təhqir edir ki, bu Azərbaycan bayrağı həm hərbi misyonerlərin planlarının tərtib edilməsi bayrağı da. Yəni bu qədər birincisi bu hamısı cəfəngiyyatdır, yalandır. Cəmil bəy hesab edirəm ki, bununla bağlı daha dəqiq, yəni bir tarixçi kimi bu faktlar barədə danışa bilər. Amma bu, sən faktiki olaraq ölkənin rəmzini, bayrağını, Azərbaycan Demokratik Respublikasının qurucu. Bu Nafiq kimi idi bu? Elə onu kimi danışdı da faktiki olaraq? Nafiq deyildi və onun adı Naqif idi. Və Nafiq mənim üçün tam Nafiq kimi danışdı. Valla. Onun danışdığı kimi danışdı da İlham Əliyev. Yəni o özünü artıq bu səviyyə aşaldı. Yəni əvvəllər cəmiyyət bax ki, Hədir Əcəbov danışanda qəzəblənirdi. Siyavuşdu və digərləri bax ki, insanların qəzəbinə səbəb olurdu. Əslində qəzəbinə yox, məsxəriyə bu qəzəb deyil. Və özü Bakı Dövlət Universitetində bilirsiniz ki, gənclərin bəlkə 90% bu günləri demokratik, simpatiyaları demokratik qüvvələr tərəfindən. Orada oxuyan gənclər hamısı ölkədə baş verənlərini, yəni savadlı təbəqədir və ölkədə baş verənlərini çox gözəl anlayırlar. Düz deyə orada o tələbələrdən bilmirəm neçə nəfər var idi. Elə öz bu yapın aktivistlərini... Mən təxmin eləyirəm, təsəvvür eləyirəm bu hansı auditoriya olub İlham Əliyev ora gedəndə kimləri seçiblər. Bunun ritorikasından nə görünür? Sir deyil ki, ölkənin nəinki ali məktəblərində, hətta orta məktəblərində də, mən bu yaxınlarda proqramların birində onu ifşa elədim, bir nəfər yazmışdı. Hətta təhsil şurası deyilən bir ictimai təhsil ekspertlər şurasını yaradıblar. Onlar da
həyəcanlıq. Oradan bir nəfər, həmin o ekspertlər şurasının bir üzvü mənə yazmışdı. Orta məktəb şagirdlərini necə troll fəaliyyətinə cəlb eləyirlər. Və ali məktəblərdə də, təbii, Bakı Dövlət Universitetində də bir troll şəbəkəsi var. Mən təxmin eləyirəm ki, həmin auditoriyaya yığılan tələbələrin arasında kimi vardırsa, onlar əksəriyyəti bu troll qruplarına aid olan adamlar olub. Çünki axı onun özünün də danışdığı, həmin trolların yazdığı, paylaşdığı məntiqsiz və əsassız fikirlərdir. Sanki bu baş troll qismində orada mühazirə oxuyub ki, gedin bu tezislərdən istifadə edin. Açıqı, mən oradan başqa bir anlam tapa bilmədim. Hə, yəni, bilirsiniz, çox qəribədir. Yəni, özü bunu axı, bunun çıxışını, biz gördük ki, bu günləri artıq qərb mətbuatı bunun çıxışı ilə bağlı yazılar yazdı. Bloomberg agentliyi ümumiyyətlə çox nadir hallarda Azərbaycan kimi ölkələri barədə, amma bu artıq ikinci dəfə də mənim yaddaşımda olan bu 19 oktyabrda bu işgəncələr verilməsi ilə bağlı, bu qəddarlıqla bağlı yazmışdı və bu da bax bu son yazı da birbaşa deməli bu İlham Əliyevin biz qərbdən imtina edirik, Avropada İslamofobiya var. Yəni bunu kim deyib? Bu günləri Azərbaycan siyasi məhbuslar arasında ən böyük deməli sayda olan məhbuslar dindarlardır. Və bu dindarları müdafiə edən kimdir? Qərbdir. Qərbin deməli sənədlərində bu Nardaran hadisəsi xüsusi bir deməli ayrıca bir məsələ kimi göstərilir. Amerikanın Dövlət Departamentinin illik hesabatında dini azadlıq pozulması ilə bağlı, Nardaran deməli məhbusları ilə bağlı xüsusi məruzədə bir deməli ciddi bir neçə səhifə bu barədə yazılır. İlham Əliyev də İslamofobiyadan danışır. Əbə, nə İslamofobiya? Gəlsin, bu Avropaya baxsın, görsün, burada necə İslam dini azad təbliğ edilir. Burada Brüsseldə mən keçən dəfə demişdim, ən deməli çox qeydiyyatda keçən oğlan adı, yəni yenidə oğlan adı Məhəmməd adıdır. Brüsselin mərkəzində, Avropanın bəbəyində. Bu xəbəri yoxdur mu ki, artıq İslam dini Avropa cəmiyyətinin bir əsas bir hissəsinə çevrilirdi. Təbii ki, bəzi dairələr var, elə siyasətçilər də var, sağ deməli siyasətçilər var ki, buna qarışıqış eləyirlər ki, bəs baxır, görürüz, Brüssel artıq Kayra'ya çevrilibdir, ya da ki, tutaq ki, Frankfurt İstanbul'a çevrilibdir. Və bu da anlaşılandı və əlbəttə ki, bu Avropanın əsas, yəni hakimiyyətdə olan siyasi partiyaların ritorikası deyil. Bu, hansısa millətçilərin ritorikasıdır və burada da başa düşmək olar, yəni ki, bu günləri həqiqətən də Hüseynin, mən sizə deyim ki, 30-40 faizi şəhərin 30-40 faizdə gedəndə orada başı bağlı olmayan qadın müsəlmanlardır da, əlbəttə müsəlmanlar çoxdur. Skarbek, da Hüseynin 4-5 dənə əsas şəhərin orada mərkəzində olan rayonlara sizən girəndə elə bil ki, İstanbuldasan, heç İstanbulda da deyilsin, elə bil Kahirədəsən, ya da ki Bağdaddasan. Yəni, qadınların hamısı kapalıdır, bütün mağazaların üstündə ərəb dilində yazılar, o ət mağazinləri, bilmirəm, suvenirlər, hamısında da özə şey, mağazinlərin adları belə ərəb dilində, yazılar ərəb dilindədir. Məscidlər hər iki, bilmirəm, hər iki kvartaldan bir məscid və əlbəttə ki, burada da bəzi millətçilər var ki, deyirlər ki, artıq siz Avropanı, bax ki, liberal Avropanı bir yəni İslam mərkəzlərinə keçir. Amma bu yalnız dediyim kimi çox kiçik bir təbəqə tərəfindən bu məsələlər ortalığa qaldırılır. Bu Belçikanın özündə 3-4% bu partiyaların seçkilərdə 2-3-4%-dən çox qazanmayan partiyalar. Ona görə burada, Avropada İslamofobiyadan danışmaq o vaxt ki, səndə ən çox siyasi məhbuslar dini məhbuslardır.
Nardalan işi ilə bağlı insanın qətlə yetirmək, işlər vermək, bunu kim eləyir? Azərbaycan hakimiyyəti. Dini bizim Gəncədə bu Vəli Elmar Vəli dindarların başına nə oyun açıldı? Dindarları bax ki, öz deməli İmam Hüseyn məscidinə getməyə məhdudiyyətlər qoymaq, qarşılarını bağlamaq, polisləri göndərmək, insanları döymək. Bu elə bir ki, Azərbaycanda baş vermirdi. Şeydən danışanda Avropa dəyərləri, və sən Avropa dəyərlərini bəyənmirsənsə, nəyə görə bütün hesablarını Avropa banklarında yerləşdirmişsən, ailə üzvlərinin hamısının Avropa pasportları ilə təmin etmişsən, Parisdə tutmuş Londona kimi hər yerdə mülkiyyətlər almışsan, gedib Bağdadda alaydın da, gedib tutaq ki, Misirdə alaydın da. Bu, sən istəyirsən ki, Azərbaycan xalqı, bax, necə Misirdə ya da ki, Bağdadda yaşayan kimi insanlar yaşasın. Amma sən özünü Avropada, dincələndə sən hara gedirsən? Avropaya gedirsən, İtaliyaya gedirsən, Sardinya adalarına gedirsən, Fransanın cənubuna gedirsən. Sən getmirsən axı, Misirə getmirsən, Dubaya, Dubayda da var, yox, Dubayda da öz arasında böyük mülkə. Sən axı, sən istəyirsən ki, Azərbaycan xalqı belə şərq diktatorada yaşasın, amma özün üçün sən bunu münasib bilmirsən, sən dincəldiyin də yerlər, hesabların da, prosto səndə bu son zamanlar Avropada hesabların açılması ilə bağlı, bu Maltada, digər ölkələrdə bu dalbadal məsələlərin ortalığa çıxması səni qəzəbləndirib ki, bəs məndən nə istəyirsiniz, mənim hesablarımızı nəyə görə dondurursunuz? Elə Maltada Pilatus Bankında 500 milyon pul dondurulubdu. 500 milyon, Qənimət bəy, bu çox, çox böyük pullardır. Elə bir dənə bax bu Pilatus Bankında. Bəs digər bu landramatda 3.8 milyar pulların yulması, Azərbaycan yəni hakimiyyətin bu pulların olması. Digər, yəni biz bugünləri, mən ümumiyyətlə təəccüblənirəm ki, Azərbaycan nə qədər pul var imiş ki, bütün dünyada bunların hesabları ortalığa çıxır. Deməli, biz, hələn biz bu biz bildiyimizdir, ortalığa çıxan hesablardır. Yəni bu araşdırma nəticəsində üzə çıxmış qəbzlərlə olan hesablardır. Və bununla da bağlı İlham Əliyev Azərbaycan xalqına bir dəfə də izahat vermirdi. Respublika prokurorluğu, özə bu axı məqalədir, burada konkret bank hesabları, bank qəbzləri, orada hesabın tarixi, nə vaxt bu pul hansı hesabdan, hansı hesabdan keçdiyi barədə qeydiyyatlar var. Yəni bu sənədlərdir, bu məqalə deyil, sənədlərin deməli, nüsxələri var artıq həmi mediada, həmi də ki, qərbin maliyyə kəşfiyyatı idarələri tərəfindən. Bunlar hamısı açıqlanıbdır. Və əlbəttə ki, İlham Əliyev bəlkə də demək istəyir ki, bəsdir mənim üstümə gəlmək. Bu, eyni zamanda mənə elə gəlir ki, İlham Əliyev düşünür ki, bu, yəni bu Maltada yeni bu dalğanın arxasında ola bilsin ki, buna qarşı bu yönəldilib. Bu da, bunu da düşünə bilər ki, bax, bu son araşdırmalar, bu həbslər və izin birbaşa Azərbaycana gətirilməsi ilə bağlı. Bu düşünür ki, bəlkə bunun arxasında buna qarşı Avropanın qərəzliyi və qərb hansısa qurumların buna qarşı şəxsən qərəzliyindən söhbət edə bilər. Mən sözünü də istisna etmirəm ki, əlbəttə ki, bu necə deyirlər, izni tutublar. Yəni, qərbin maliyyə kəşfiyyatı xidmətləri bu çirkli pulların izlərinə düşüblər. Ona görə də İlham Əliyev narahatdır. Və biz o sakit yata bilir, o sakit dincələ bilir və onun bu çıxışlarında üzündə olan bu ifadələr onu göstərir ki, İlham Əliyev həqiqətən də narahatdır, həqiqətən də psixoloji stres keçirir. Həddən ha, yəni burada psixolog olmağa ehtiyac yoxdur, bu görünür, yəni bunun üzündə qəzəb var. Çünki 100 illiklə bağlı bir müsbət nələrsə danışa bilərdi, bir zarafat eləyə bilərdi, bir gəncləri hansısa bir hansısa dövlət
Bakı Dövlət Universitetinə gələn il üçün 100 illiklə bağlı heç olmasa bir düzənməli bir maliyyə qara bilər. Bugün biz gördük 41 milyon ən böyük hissə ayrılan universitetlər hamısı Paşayevlərin ailənin nəzarətində olan universitetlərdir. Bu deməli adadı bu Seçin Universitetinin filialıdır. Bir də bu Slavan Universiteti. Bu hamısı tutaq ki MGU-nun şey. Bəs baxırıq görürük ki Bakı Dövlət Universiteti rəqəmlər yadımda deyil, amma ki dəfələrlə ona baxmayaraq ki tələbələrin sayına görə daha böyük universitet və aslında Azərbaycanın ən böyük universitet nəyə görə adadan 5-6 dəfə aşağı az maliyyə alsın. Onu biz gördük bu yaxınlarda yataqxanası. Nə gündədir? Bərbat vəziyyətində o bir qız, Allah rəhmət eləsin, deməli zəhərlənmişdi və o yataqxananın görüntülərini görəndə mən dəhşətə gəldim. İlham Əliyev bax, deyə bilərdi ki, bax, 100 illiyi ilə bağlı biz bax, bu tədbirləri keçirdik, universitetlərin yeni təminat, tutaq ki, adaya 100 illiklə bağlı 100 tələbəyə pulsuz oxumaq imkanı yaratdı. Yəni, bu yalnız və yalnız sən gəlirsən, orada xalqımızın tarixini təhkir edirsən, Azərbaycan qurucuları, ata qurucuları, adayın qurucuları barədə sən təhkir yönlü sözlər deyirsən, bir çox məsələ ümumiyyətlə yalandır. Orada deyir ki, Əli Kərimli gedib kələkidə yerləşmişdir. Bu axı yalandır, bunu hamı bilir, yəni burada sübuta ehtiyac yoxdur. Ya deyir ki, kimsə sevinirdi Əbülfəz Ölçübəy rəhmətə gedəndir. Yəni bunu demək yalanışmaz axı. Bəy, mənə elə gəlir ki, məsələn, bu hansı məntiqin nəticəsi ola bilər? Əgər adamın özündən əvvəlki prezidentin ölməyinə sevinibsə, bunu başqalarına da şamil edə bilər. Belə görünür ki, İlham Əliyev atasının ölməyinə sevinib ki, prezident olacaq. Hesab edir ki, Əli Kərimli də Elçi bəyin ölməyinə sevinib ki, Xalq Cəbhəsinin sədri olacaq. Xalq Cəbhəsində nə vardı ki, müxalifət təşkilatı idi də. Bəli, burada belə tam yalan, yəni burada axı dövlət başçısına yaraşmayan ifadələrdir. Dəli demək, yəni dəlidirlər. Yəni bu axı sən dövlət heç olmasa, bax ki, özünə böyük kimi Putin. Bəy, mən elə gəlir ki, bir müddətdən sonra o İlham Əliyev publik çıxışlarında, auditoriya qarşısında indi harasa getsə, kəndə mi, şəhərə mi və yaxud hansısa bir başqa istiqamətlərdə valdaylayanda başlayacaq ana sözcüzə söyməyə. Açıqdır, çünki onun ritorikası o qədər sürətlə kovudlaşır və qabalaşır ki, mən istisna eləmirəm ki, növbəti görüşlərinin birində çıxıb deyəcək ki, müxalifət belə-belə olsun filan və başlayacaq nəfmə belə gizli söhüşlər söyməyə. Bəli, biz görürük elə bu istiqamətdə gedir. Bakı bu Valdayda biraz yüngülvari deyildi. Sonra bu Maduro ilə yan-yana oturanda biraz daha elə bil ki, Kəskinləşdi. Sonra bu o mollaların toplantısında dünya mollalarının situasiyanı təhrif eləməyin. Dünya mollalar toplantısında biraz daha və bir gün Sumqayıtda bir mərhələdə qalxdı. İndi bu da deməli Bakı Dövlət Universitetində tamamilə belə bir cəfəri. Oho, Sumqayıtla bağlı da hökmən bir zəruri əlavə edeyim. Adam deyir ki, mən bundan əvvəlki icra başçılarına da təkidlə deyirdim ki, burada bulvarı düzəldin, düzəltmədilər, amma Zakir Fərəcov bunu elədi, baxın. Ondan əvvəlki icra başçılarından biri Vaqif Əliyev idi, indi Mədəniyyət Nazirinin müavinidir, köhnə kamsam oldu. Bir əvvəlki də Eldar Əzizovdu, Səbailin icra başçısıdır, yox, o Səbail də deyil, artıq Bakı şəhərinin icra hakimiyyətinin başçısıdır. O ki, qaldı Zakir Fərəcova, bu Zakir Fərəcov bulvarı hansı müsibətlə düzəldib, hansı dəhşətlər yaşadıb, onu bütün Sumqayıt sahibkarları bilirlər. Adam bütün Sumqayıt sahibkarlarını ki, onlar inşaat biznesi ilə məşğul idilər və yaxud inşaat materiallarının satışı ilə məşğul idilər, hamısına nömrə gəlib atıb, deyib ki, burada abadlığı şirir, büdcədən vəsait ayrılıb.
Gəlin siz məsələn filan pozisiyanı götürün, filan sahəni metrə ilə planla abadlaşdırın. Pulunuzu verəcəyik. Adamlar bu işi görüblər. Axı icra başçısıdır. Dövlət adından danışır. Və sonra da bunların hamısını atıblar. Onlar nə qədər piket edədilər, nə qədər çıxışlar edədilər. Bu YouTube doludur Sumqayıt sahibkarlarının. Həmin bu icra başçısının dələduzluqlarından, şikayətlərlə. Bu durub orada cəmaatın gözünün içinə deyir ki, bəs Zakir Fərəcov buranı düzəltdi. Zakir Fərəcov düzəltmədi. Sizin atdığınız, alladıb fırıllaqla nömrə gəldiyiniz o yazıq sahibkarlar düzəltdi. Çoxu da biznesin yarımçıq qoymağa məcbur oldu. Çünki əllərində olanı icra başçısının sözünə inanıb qoymuşlar həmin o xarabaların abad edilməsinə dəyər izləyici.